Türk Dünyası həftəsi çərçivəsində Azərbaycan Milli Elmlər Akademiyasında 1-ci Türkoloji Qurultay 100 ilin elmi və mədəni irsi mövzusunda beynəlxalq elmi konfrans keçirilib. Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti akademik İsa Həbibbəyli iştirakçıları 1-ci Türkoloji Qurultayın 100 il əvvəl keçirildiyi tarixi salonundan salamlayaraq bildirib ki, Azərbaycan Respublikası Prezidentinin 22 oktyabr 2025-ci il tarixli sərəncamına əsasən ölkəmizdə və Türk dünyasının müxtəlif şəhərlərində Qurultayın 100 illiyinə həsr olunmuş silsilə tədbirlər keçirilir. Akademik qeyd edib ki, yubiley tədbirlərinin zirvə mərhələsi ötən gün Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə yüksək səviyyədə təşkil olunub. Bugünkü beynəlxalq konfransda isə 40-a yaxın ölkəni təmsil edən nümayəndələr iştirak edirlər. Diqqətə çatdırıb ki, AMEA cari ilin 27 fevral tarixində 1-ci Türkoloji Qurultayın 100 illiyinə həsr olunmuş silsilə tədbirlərə başlayıb. Bildirib ki, həm ilk tədbir, həm də bugünkü olmaqla yubiley proqramında ümumilikdə 200-dən artıq alim və mütəxəssis iştirak edib. Akademik İsa Həbibbəyli müasir dövrdə Türk Dövlətləri Təşkilatının, Türk Mədəniyyəti və İrsi Fondunun, Türk Soyun fəaliyyətinin Türk dünyasının elmi və mədəni inteqrasiyasına mühüm töhfələr verdiyini bildirib. O vurğulayıb ki, Prezident İlham Əliyevin Türk dünyası bizim ailəmizdir sözləri ölkəmizdə Türk dünyası istiqamətində həyata keçirilən siyasətin əsas ideoloji xəttini təşkil edir. Akademik qeyd edib ki, Türk Dövlətləri Təşkilatının Qəbələdə keçirilən zirvə tədbirində Prezident İlham Əliyevin təşəbbüsü ilə 1-ci Türkoloji Qurultayın 100 illiyinin Türk dünyası miqyasında qeyd olunması barədə qərar qəbul edilib və ötən gün şahid olduğumuz kimi Türk dövlətlərinin tarixində ilk dəfə olaraq 5 dövlət başçısı yubiley münasibətilə tədbir iştirakçılarına təbrik məktubu ünvanlayıb. Akademik İsa Həbibbəyli bildirib ki, Azərbaycan Milli Elmlər Akademiyasında 2025-2026-cı illərdə 1-ci Türkoloji Qurultayın yubileyi münasibətilə 70-dən artıq elmin nəşr işığı üzü görüb. Sonra çıxış edən Türk Elmlər Akademiyasının prezidenti Professor Müzəffər Şəkər Türk dünyasının elm və mədəniyyətinə dair strateji baxışlarını açıqlayıb. 100 illik birgə elmi irsin əhəmiyyətini vurğulayıb. O, 100 il öncə Bakıda keçirilmiş 1-ci Türkoloji Qurultayın Türk dünyasının ortaq elm tarixində ən mühüm dönüş nöqtələrindən biri olduğunu bildirib. O, 1-ci Türkoloji Qurultayında atılan əməli addımların Türk dilinin, tarixinin və mədəniyyətinin ortaq elmi baxışını müəyyən etdiyini və bu görüşün bir əsr sonra yenidən Bakıda davam etdirildiyini qeyd edib. Konfransda çıxış edən Albaniya Elmlər Akademiyasının nümayəndəsi akademik Gezim Hoca bu mötəbər beynəlxalq elmi platformada iştirakdan məmnunluğunu ifadə edib. Dəvətə və nümayəndə heyətlərinə göstərilən yüksək səviyyəli qonaqpərvərliyə görə Azərbaycan Milli Elmlər Akademiyası rəhbərliyinə dərin minnətdarlığını ifadə edib. Türkiyənin Atatürk Mədəniyyət, Dil və Tarix Yüksək Qurumunun prezidenti Professor Dərya Örs çıxışında qeyd edib ki, Türk dünyası arasında əlaqələri gücləndirən əsas amil siyasi sərhədlər deyil, ortaq dil, mədəniyyət və mənəvi bağlardır. Qazaxıstan prezidentinin müşaviri Malik Otarbayev çıxışında bildirib ki, süni intellektin sürətlə geniş yayıldığı bir dövrdə gənclərin öz dilinə və milli mənəvi dəyərlərinə sahib çıxması olduqca önəmlidir. O qeyd edib ki, 1-ci Türkoloji Qurultayın 100 illiyinin məhz onun keçirildiyi tarixi binada qeyd olunması rəmzi məna daşıyır və bu tarixi məkanda Türk dünyasının görkəmli alim və ziyalılarının 100 il əvvəl bir araya gələrək ortaq gələcək naminə fikir mübadiləsi aparması bugünkü iştirakçılarda dərin qürur və məsuliyyət hissi yaradır. Tədbirdə çıxış edən Özbəkistanın Mədəniyyət naziri Ozodbek Nazarbekov bildirib ki, 100 il əvvəl Bakıda 1-ci Türkoloji Qurultayda əsası qoyulan ideyalar bugün Türk dövlətləri arasında əməkdaşlığın və həmrəyliyin möhkəmlənməsinə xidmət edir. Onun sözlərinə görə müasir dövrdə hər bir xalq öz milli kimliyini, dilini və mədəni irsini qorumaqla yanaşı, ortaq türk dəyərlərinin yaşadılması istiqamətində də birgə fəaliyyət göstərməlidir. Konfransda həmçinin çıxış edənlər 1-ci Türkoloji Qurultayın ideyalarının bugün də yaşadığını, Türk dünyasının birliyinin və həmrəyliyinin qorunmasına, əməkdaşlığının gücləndirilməsinin vacibliyini vurğulayıblar. Sonra çıxış edən Azərbaycan Respublikası Mədəniyyət naziri Adil Kərimli 1-ci Türkoloji Qurultayın ruhunun bugün də Türk dünyasını birləşdirdiyini, 1926-cı ildə bu tarixi binada toplaşan Türk dünyasının görkəmli alimlərinin, ziyalılarının və vətənpərvərlərinin yaratdığı mənəvi mühitin bugün də hiss olunduğunu söyləyib. Çıxışlardan sonra bir qrup alimə 1-ci Türkoloji Qurultayın 100 illiyi münasibətilə Mədəniyyət Nazirliyi tərəfindən təsis olunmuş 1-ci Türkoloji Qurultayın 100 illiyi xatirə nişanı təqdim edilib və xatirə şəkilləri çəkdirilib. Tədbir öz işini panel iclasları ilə davam etdirib. Leyli Naimik qızı Ziya Xudiyev, Fərid Həşimov, Elm TV.